Ömrüm 44 gün döyüş vaxtı döyüş bölgelerinde olmuşam. Ve az təminatlarla özüm yardım eləmişəm. Buradan üzümü tutan Azərbaycanın mərd oğullarına, biriyyət oğullarına çox xahiş edirəm ki, oğulman gözünün alacası üçün bizə dəstək olsunlar. Kanalımıza müraciət edən Mirvari Ağalarov deyir ki, bir müddət öncə Azərbaycan xalqının dəstəyi sayəsində pul yığılaraq onun oğlu gözündən əməliyyat edilib xaricdə. Maddi imkanı olmayan ata, indi isə onun oğlunun müalicə edilməsi üçün üzünü yenidən Azərbaycanın xeyrxalq şəxslərinə tutaraq, onun 3 yaşlı balasına dəstək olub maddi yardım göstərilməsini xahiş edir. Mirvari bəy bildirir ki, onun oğlunun gözləri tez bir zamanda müalicə edilməzsə, ona göz xərçənginə çevrilə biləcəyi deyilib. Biz de Kanal 13 olarak inanırıq ki, Azərbaycanın xeyrxalq şəxsləri bu körpə balamıza öz yardım əlini uzadacaq. Mən Mirvari Ağalarov, İsmail oğlu, Əsna Saadır Ayman, Xəzər Ramir Məsafuz yaşayır. Oğlum İsmail Türkiyənin xərçəlində əməliyyat olub. Bunun malzələri lazımdır. 22 həftə, bahalı-bahalı inilərdə gücüm çatmır. Mən özüm 44 günlük döyüş bölgələrində olmuşam. Və az təminatlarla özüm yardım eləmişəm. Buradan üzümü tutan Azərbaycanın mərd oğullarına, qriyyətli oğullarına çox xahiş edirəm ki, oğulman gözünün müalicəsi üçün bizə dəstək olsunlar. Dəstək olublar, 8000 dollar əməliyyata pul lazım idi. Əməliyyatın pulu yığıldı, əməliyyat oldu gözündən. Sadəcə müalicəsi lazımdır. Üzümü tutan buradan Azərbaycan qriyyətli xanımlarına, bəylərinə çox xahiş edirəm artıq dərəcədə bir çare sataşın. Bilirəm ki, yəni 3 yaşında uşağı bu vəziyyətdə qoymazdı. Yəni bunun həyatı birinci Allahın, ikinci Azərbaycan xalqının əlindədir. Yəni inşallah ki, kim dəstək olmaq istəsə, kart hesabı və nömrə qoyulacaq. Allah bütün kanal rəhbərlərinə razı olsun. İnşallah ki, bu videonu paylaşın, bütün qriyyətli, yaxşı, vicdanlı insanlar görsün. Çox xahiş edirəm. Bu müalicə tez bir zamanda olmalı ki, əgər müalicə olmasa, göz xərçəngini çevrilə bilər. Həkimin dediyin deyil. Artıq dərəcədə xahiş edirəm. Bizə dəstək olun. İnşallah ki, sağ salamat, sevinə-sevinə Azərbaycana dönün. Bütün Azərbaycan xalqına minnətdaram. Sağ olun, var olun.